Salam əziz yoldaşlar. Deməli göndərdiyiniz məsələlər içərisində 5 nömrəliyə baxıram. Deyir ki, 2 il sonra ata oğlundan 3 dəfə böyük olacaq. Hal-hazırda ata və oğlunun yaşlarının cəmi 40-dır. Bax, bundan istifadə edirəm. Deməli atanın yaşı ata bir də oğul. Bunların yaşlarının cəmi 40-dırsa, məsəl üçün desəm ki, atanın yaşı A-dır, oğlun yaşı nə olacaq? 40 çıx A. Oğlun yaşı onda 1 olacaqdır. İndi mənə deyir ki, 2 il sonra, 2 il keçdi, atanın yaşı çoxaldı. Və bu zaman oğlun da yaşı çoxalacaq. Onda oğlun yaşı neçə olacaqdır? 40 çıx A üstə gəl 2. 40 ilə 2-ni toplayıram, eləyir 42 çıx A. Bu şərti verəndən sonra deyir ki, yəni 2 ildən sonra, ata oğlundan 3 dəfə böyük olacaq. Deməli, bax bu ifadə... Bu ifadədən 3 dəfə böyük olacaq. Deməli, mən bunu 3-ə vurmalıyam. Onda yazıram A, üstə gələk 2, bərabərdir. 42-ni vururam 3-ə. 126 çıxılsın, 3-ü vururam A-ya. 3A. Bu dəyişənləri yığıram bir yerə. A var, 3A var. Elədir 4A, bərabərdir. 126-dan 2-ni çıxıram, 124. Və buradan alıram ki, A bərabər 31. A ilə kimin yaşını işarə eləmişdim? Atanın. Bunu yadımda saxlayıb, lövhəmi təmizləyirəm. İndi baxıram. Atanın yaşı 31-dir. Mənə deyir ki, atanın 4 ilə əvvəl yaşı neçə olub? Deməli, 31-dən də çıxıram 4-ü. Olur 27. Deməli, cavabımız olur 27. Baxıram, burada Y variantı olacaq. Sonra 12 nömrəli məsələni istəmirsiniz. 12-yə baxaq. Aha, 12. Bu məsələ xəyali ədəd qoymaqla həll eləsək çox gözəl olar. Bax, əli bir işi 20 günə, vəli də 12 günə görür. Həm 20-yə, həm 12-yə bölünən ədədimiz 60-dır. İşi götürürük 60. Əgər əli bir gündə 60 isə, iş görürsə, yox, üzr istəyirəm. Əgər əli bir işi 20 günə görürsə, bir günə işin hansı hissəsini görür, 60-ı bölünən 20-yə, 3 hissə iş görür əli. Vəli bir gündə bu işi 12 günə görürsə 60 bölək. 12 bərabər 5 hissə iş görür vəli. İndi bizə deyir ki, əli 5 gün işlədir. Bax, rəngi dəyişim. Bax, əli 5 gün işləyib. Onda 3-ü vururam 5-ə eləyir 15. Əli 15 hissə iş görübdür. Vəli də deyir ki, 4 gün işlədir. Onda 5-i də vururam 4-ə eləyir 20 hissə iş. Ümumilikdə işin hansı hissəsi görüldü? 15 ilə 20-ni toplayıram 35. Nə qədər qaldı? 25-i. İndi görək bizdən nə soruşur? İşin hansı hissəsi görülməmiş qalar? Görülüb 35, 60-dan 35-i qalıb 25. Deməli 25-i böləcəm 60-a. Və ixtisar eləyəcəm 5-ə. 5, 60-ı da 5-i böləndə 12. Cavabımız olacaq burada D variantı. Sonra hansı məsələ idi? 15 nömrəli. Baxaq, indi 15 nömrəliyə. A. Deməli, burada deyir ki, sinifdə 6 qız və 9 oğlan var. Qızların orta balı 25-dir. Deməli, qızların balının cəmi neçədir? 6 vura 25. Bərabərdir 150. Oğlanların orta balı 30-dur. Onda oğlanların balı cəmi neçədir? 9 vuraq 30, bərabərdir 270. 9-dən 27, bəli, 270. İndi deyir ki, bütün şagirdlərin orta balı neçədir? Nəyəcəyik? Toplayacaq 150 ilə 270-i və böləcəyik şagirdlərin sayına. Şagirdlər də 6 qız, 9 oğlan, 15-dir. 150 ilə 270-i toplasaq, 170 ilə 20, 420. 420 eləyir, topluyuruq və bunu bölürük 15-ə. 42, 15-ə 2 dəfə, qalığımız 12, 120-də 15-ə böləndə düşür 8 dəfə. Deməli, orta bal olur C variantı. Sonra hansıydı? 16 nömrəli. Baxaq, indi 16 nömrəli. 16 nömrəli buradadır. Burada deyir ki, aralarındakı məsafə 120 km olan
İki velosipedçi elanda qarşı-qarşıya hərəkətə başlasalar 4 saat sonra, eyni istiqamətə hərəkətə başlasalar 20 saat sonra görüşərlər. İki hal var. Bax, bura 120-dir. Bunlar qabaq-qabağa gəlir. Əgər qabaq-qabağa gəlirsə 4 saat sonra görüşürlər. Onda mən 120-ni bölsəm 4-ə nəyi tapacağım? Onların sürətlərinin cəmini. Yəni sürətlərinin cəmi 30-dur. Onda bu velosipedçinin sürəti olsun 2. Onda bunun sürəti neçə olacaqdır? 30-2. Bu birinci şərtdən bunu tapdım. İndi rəngimi dəyişirəm. Deyir ki, bunlar eyni istiqamətdə getsələr. İndi eyni istiqamətdə gedirlər. Bax, qabaq-qabağa gələndə sürətlərinin cəmini tapdım. Gəldər burada görüşdülər. Hər hansı bir C nöqtəsində. Baxın, görüşənə qədər birinci velosipedçi nə qədər yol getdi? Bax, bu qədər. Bu yol neçə saata getdi? 20 saata. Onda 20 vur x qədər yol gedibdi. Bəs ikinci velosipedçi nə qədər yol getdi görüşənə qədər? Bax, bu qədər. Yəni, 30-x vurulsun 20 qədər yol getdi. Və bunlar arasındakı görüşdülər. Kimin yolu daha çox idi birincinin? Nə qədər çox idi deyə burada görsənir. 120 qədər. Deməli, bunu çıxsam 120-ni alaram. Bərabər 120. İndi bu tənliyimizi həll eləyəcəyik. 22 çıxılsın 30-u vurduq 20-yə 600. Bu çıx, bu da çıx oldu, üstə gəl. Üstə gələk 22 bərabərdir 120. İndi rəngimi dəyişim. Aha. İndi baxın, 22-22 burada var, 22-si də burada var. Elə də neçə 42? Burada yazıram 42. Lövhəni təmizləsəm yadımdan çıxacaq ona görə. Bax, bu çıx 600-dür. Bu isə neçə idi? 120. 600 keçdi 120-nin yanına. Oldu 720. Deməli, 42 bərabər oldu 720-yə. Bunu yadda saxlaya bilərəm. Lövhəmi təmizləyirəm. Deməli, tapdım ki, 42 bərabərdir 720. Buradan x bərabərdir. 720-ni böləm 40-a. 0-lar 7. 7 4-ə 1 dəfə. Orada qaldı 3. 32 4-ə 8 dəfə. Deməli, velosipedçilərdən birinin sürəti 18-dir. Digərinin sürəti 30-18 bərabər 12-dir. Aha. İndi görün, məndən nə soruşur? Sürəti çox olan velosipedçi 1 saniyəyə neçə metr yol gedər? Sürəti çox olan 18-dir. Lövhəmi yenə təmizlədim. Yox, hələ təmizlənmədi. Aha, təmizlədim. Sürəti çox olan 18 idi və bu neçə idi? 18 kilometr bölək saat idi. Məndən isə soruşur ki, 1 saniyədə nə qədər yol gedir? Tənasüb də qura bilərəm ya da çevirirəm. 18-i vururam. Neçəyə? 36-ya. Yəni, 10-a vururam, 36-ya bölürəm. Bu da eləyir 5. Deməli, saniyədə 5 metr gedir. Onu bir saniyədə nə qədər gedər? 5 vururam, 1 bərabərdir 5 metr. Cavabım olur 2 variantı.